Salam Retro Əmlak Agentliyi izləyiciləri. Sizə Masazırda Yeni Bakı Yaşayış Kompleksində 8 mərtəbəli binanın 2-ci mərtəbəsində sahəsi 70 kvadrat metr olan 2 otaqdan 3 otağa mükəmməl düzəldilmiş bir mənzil təqdim edirəm. Bu mənzilin girişidir. Mənzil yer çəkəndir. Hər iki tərəfə baxışı var. Mənzilin açıq eyvanı var. Bura mənzilin dəhlizidir. Bura mənzilimizin qonaq otağıdır. Mənzildə gördüyünüz bütün əşyalar qalacaq. Tam hazır gir yaşa mənzildir. Mənzildən heç bir əşya götürülməyəcək. Bura mənzilin qonaq otağıdır. Bura mənzilimizin yataq otağı. Yataq otağından eyvana çıxış var. Mətbəx bu hissədə yerləşir. Bura ikinci yataq otağıdır. Və bu mənzilimizin sanitar qovşağı. Mənzilin çıxarışı var, ipotekaya yararlıdır. Qeyd etdiyim kimi bütün əşyalar mənzildə qalacaq. Ətraflı məlumatı telefon vasitəsilə əldə edə bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın.